Zaqatalanın Suvagil kənd sakini 54 yaşlı Beydulla İskəndərov kənd məktəbində tarix fənnini tədris edir. Artıq 27 ildir pedaqoji fəaliyyətlə məşğul olan Beydulla müəllim Brail əlifbası vasitəsilə yazır və oxuyur. Qəhrəmanımıza gözlərinin görməməsi belə sevdiyi, seçdiyi müəllimlik peşəsinin öhdəsindən uğurla gəlməyə mane ola bilməyib. Anadan gəlmə hər iki gözünün də görmədiyini deyən Beydulla İskəndərov orta məktəbi bitirəndən 7 il sonra müəllim olmaq qərarına gəlib. Nailiyyətlər qazanmağımda mən əlbəttə ki öz həmkarlarıma, iş yoldaşlarıma borcluyam. Çünki elə məktəbə ayaq qoyduğum gündən həmkarlarım tərəfindən həmişə özümə qarşı isti münasibət görmüşəm, qayğı görmüşəm və bunun sayəsində də mən o müəyyən o fiziki qüsurların mövcudluğunu demək olar ki, hiss eləməmişəm. Beydulla müəllim müəllimlərin bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsində 53 bal toplayaraq yüksək nəticə göstərib. İmtahanda gözləri görməyən müəllim onun üçün təşkil olunan köməkçi vasitəsilə sualları dinləyib. Hər halda başqalarını da düşünməyə daha məqsədə uyğun saydığıma görə imtahanı tez başa vurdum. Yəni demək olar ki, verilən vaxtın tən yarısı ehtiyatda qaldı. İşdə fiziki qüsurun hər hansı bir çətinlik törətməməsi bu təbii. Mən desəm ki, törətmir yalan olar. Əlbəttə ki, müəyyən çətinliklər var, müəyyən məhdudiyyətlər var. Lakin o, bu çətinlikləri aşmağı, şagirdlərinin və həmkarlarının sevimlisi olmağı bacarıb. Beydulla müəllim deyir ki, şagirdlərini onların səsindən tanıyır. Beydulla müəllim bizimlə müəllim kimi yox, bir dost kimi rəftar edir. Biz ondan çəkinmirik. Onun dediyini çox yaxşı biz anlayırıq. Tarix dərsində marağım onun sayəsində artdı. O, öz əmək insabına ciddi riayət edir, məktəbə vaxtında gəlir. Dərsə gecikmə halları heç bir dəfə də olaraq təsadüf olmamışdır və onun dərsini biz istər xəbərdarlıqlı, istər xəbərdarlıqsız dərsi dinləyəndə görürük ki, Beydulla müəllim həmişə öz dərsinə hazır, öz ixtisasını sevən və dərindən bilən bir müəllimdir. Beydulla müəllim evlidir və iki evladı var. Təəssüf ki, qızında anadan gəlmə görmə problemi var. Ancaq bu da Beydulla müəllimi ruhdan salmayıb. O, əngəlli insanlara hər zaman həyatda nədənsə stimul almağı məsləhət görür və yalnız bununla uğur qazanılacağını düşünür. Göz işığından məhrum olmaq yox, könül işığından məhrum olmaq daha dəhşətlidir. Beydulla müəllim həyatı gözü ilə yox, qəlbi könlü ilə görənlərdəndir. Fiziki məhdudiyyətli olması ona uğur qazanmaqda mane ola bilməyib. Çünki həyatda amalı, istəyi, arzuları var. Pərvanə Mustafayeva, Vüsalə Cərçeva, Bəşir Rəhimov, Zaqatala.